Salam dostlar, bugün Kanal 13 internet televiziyasının sosial media hesablarına hacker hücumu baş verib. Nəticədə Kanal 13-ün 199 minlik abunəçisi olan Facebook səhifəsi və 200 min izləyicisi olan Instagram hesabı ələ keçirilib. Bu, Kanal 13 üzərinə olan baskıların növbəti bariz nümunəsidir. Kanal 13-ü sevənlərdən xahiş edilmir ki, YouTube kanalımıza abunə olmaqla bizə dəstək olasınız. Çox ciddi baskılardılar bunlar, çox ciddi hücum təhlükəsindən üzvəcəyik faktik olaraq. Abunə sayımızı itirməklə yanaşı, həm də Instagram hesabımızı biz itirmişik. 200 minlik auditoriyamız olan Instagram hesabında da bizim ciddi problemlər yaranıbdır. Faktik olaraq tutulubdur hesab.